Bakıda enerji və İKT üzrə Alman-Azərbaycan biznes forumu keçirilib. Energetika Nazirinin müavini Natiq Abbasov bildirib ki, Almanya şirkətləri ilə enerji sahəsində əməkdaşlıq üçün böyük perspektivlər var. O, iki ölkənin biznes əlaqələrindən danışarkən deyib ki, Almanyanın Uniper şirkəti Şahdəniz 2 qazının alıcılarından biridir. Bu şirkət ildə 1,5 milyard kubmetr Şahdəniz 2 qazını alacaq. Bundan başqa, Uniper şirkəti enerji və buxar istehsalı sahəsində Azərbaycan Dövlət Neft Şirkətinin Azərkimya İstehsalat Birliyi ilə əməkdaşlıq edir. Ümumilikdə görüşdə iki tərəfli əməkdaşlıq və onun gələcək perspektivləri müzakirə edilib. Almanya isə o ölkələrdəndirsə, o həmin ölkələrdən biridir ki, onun da texnologiyaları Azərbaycanda energetika, neft-qaz sahəsində tətbiq edilir. Bununla bağlı bu biznes forumunda keçirilməsi ancaq gələcəkdə Azərbaycanda iki tərəfli əməkdaşlığın inkişafına imkanlar yaradacaq.